Müharibə qaçılmazdır. Çünki hamı anlayır ki, Qarabağ münaqişəsi hələ də tam həll olunmayıb. Bunu erməni hərbi ekspert Van Ambartusumyan Sputnik Ermənistana müsahibəsində deyib. Onun sözlərinə görə, Ermənistan artıq 5-ci və ya 6-cı nəsil müharibənin meyarlarına uyğun gəlməyən hərbi konsepsiyanı köklü şəkildə dəyişməlidir. Azərbaycan ötən illər ərzində hazırladığı təmassız müharibə konsepsiyasını reallaşdırıb. Erməni generaliteti isə 90-cı illərdə qalıb və yeni reallıqlara hazır olmayıb. Bu, 1-ci Qarabağ müharibəsinin sindromudur. Onlara elə gəlirdi ki, döyüş meydanında əvvəlki taktika olacaq. Lakin bu fəlakətli səhv oldu. Qarabağda baş verən müharibənin konsepsiyası NATO-da işlənib hazırlanıb. Bu döyüşlərin təhlili müdafiə strategiyamızın əsasını təşkil etməlidir. Təmassız müharibənin nə olduğunu başa düşməliyik. Sonra isə bütün lazımi vasitələri əldə edib, addım-addım hazırlaşmalıyıq, deyə hərbi ekspert bildirib. Ambartusumyan həmçinin bildirib ki, Rusiya Ermənistana başqa ölkələrə ixrac etmədiyi silahlar verir. Silahlar bizə maya dəyəri ilə verilir. Kadrlar isə Rusiyada pulsuz hazırlıq keçirlər. Üstəlik Rusiya Ermənistana silah alması üçün kreditlər verir.